ifadə etmək istəyirəm. Sizin yaxınlarınız torpaq uğrunda, vətən uğrunda həlak olmuş şəhidlik zirvəsinə yüksəlmiş. Allah bütün şəhidlərimizə rəhmət edir. Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Azərbaycan Respublikasının Prezidenti Ali Başkomandan Cənab İlham Əliyev şəhid ailələrinə, Qarabağ qazilərinə, Qarabağ əlillərinə qayğı və diqqəti əbədi olduğu kimi Beyləqan rayon icra başçısının da qayğı və diqqəti danılmazdır. Mən Vəliyevə Rübabə Hüseynqızı, Cəmiyyət və İctimai Nəzarət İctimai Birliyinin rəhbəri olaraq İnform Xəbər TV kanalının rəhbəri Azər Xudayaroğlu Kazımovla birlikdə əməkdaşlıq edərək Qarabağ əlillərinə, Qarabağ qazilərinə, şəhid ailələrinə qayğı və diqqətimizi göstərir və bu kimi ailələrdə oluruq. Belə ailələrdən biri də Beyləqan rayonunda olan şəhidimiz Hadiyev Zamiq Eldar oğludur. Zamiqin ailəsini ziyarət elədik. Gördüyünüz kimi bu şəkildə demək iki qardaş Namiq Hacıyev, Zamiq Hacıyev. Demək iki qardaşdılar. Namiq hal-hazırda demək 11 ildir ki hərbidə işləyir. Bu Qarabağ döyüşlərində döyüşmüşdür. Hal-hazırda indi Şuşada hərbidədir. Və bizim bu şəhidimiz Zamiq Hacıyev ailəlidir, üç uşağı vardır. Allah o körpə balalarını saxlasın, qorusun, saxlasın. Mən istəyərdim ki, bizim bu şəhidimizin atası biraz danışsın, şəhidimiz haqda. Tamam. Qurban sizə, biz də istəyərdik ki, Zamiq haqda biraz danışasınız. Mən Zamiq haqda fəxr edirəm, Zamiqlə fəxr edirəm, oğlumla. Allah ona rəhmət eləsin. Prezidentimizin canı sağ olsun. Bu bizə göstərdiyi qaydalar, daha diqqətə görə çox sağ olsun, minnətdaram. Başqa nə deyim olur? Təşəkkür, Allah rəhmət eləsin. Mən istəyərdim ki, şəhidimizin qardaşı Namiq bəy danışsın həm şəhidimiz haqda, həm də özü haqda. Buyurun, zəhmət olmasa, şəhid qardaşı olaraq hərbidəsiz, yəni bu Qarabağ döyüşlərində iştirak eləmisiz. Buyurun. Mən Hacıyev Namiq Eldar oğlu, bizim şəhidimiz Hacıyev Namiq Eldar oğlunun qardaşıyam. Mən bugün üçün fəxr eləmişim, mənim qardaşım elə bir uza bir zirviyə layiq görüldü. Sağ olsun bizim Ali Başkomandan, bizim qazilərimizin, şəhidlərimizin hamısının qayğısına qalır. Mən qardaşım barəsində çox şey danışaram. O qədər bu döyüşlərdə o qədər fəaliyyətləri olub ki, yəni danışmaqla bir təsir şey deyil. Allah şəhidlərimizə rəhmət eləsin. Amin, çox sağ olun. Siz özünüz barədə də, yəni deyəsən 11 il olmuşsunuz hərbidə, bu barədə də nəsə bir danışın, zəhmət olmasa. Biz sağ olsun bu, yəni deyəm, bu şəhidlərimiz ki, biz bu şəhidlərin hesabına bu torpaqlarımızı aldıq. Bugün üçün bizim orada qalıb işləməyimizin səbəbləri də elə bu şəhidlərimizdir, qazilərimizdir. Allah bu qazilərin şəhidləri həmişə uzay eləsin. Həmişə onlar uzay eləsin ki, biz də onlardan fəxr edib öz ordumuzu, öz dövlətimizi qorunmağa gücümüz çatsın. Çox sağ olun. Bəli, Allah qazilərimizə can sağlığı versin, şəhidlərimizə rəhmət eləsin. Bəli, onlar bütün nəinki sizlərin, bütün xalqımızın başını uca elədilər, şəhidlik zirvəsinə ucaldılar. Mən istəyərdim ki, deyəsən siz müəllimsiz, məktəbdə hal-hazırda işləyirsiniz. Yəni, istəyərdim ki, bu bizim şəhidlər haqqında, Zamiq haqqında biraz danışasınız. Mən Abbas Quliyev Hüseyin Hacıyevin oğlu Zamiqin böyük dayısıyam. Zamiq bu müharibə başlayandan işğal olunmuş rayonlarda, demək hər qarışında o əziyyəti oldu. Oktyabrın 29-unda Zamiq düşmən tərəfindən atılan mərmilərlə yaralandı, şəhid oldu. Allah onun yerin
cennet eylesin. Zamik her karışta nece iz koymuşsa müharibə dövründə, o hayatta da dinç dövrdə də o cür güzel adımları olub onun. Çok güzel hürmet kazanmışdı özü üçün. Dost tanışı yaxşıydı. Biz Zamiklə fəxr edirik. Prezidentimiz, Ali Başkandan, komandanımız sağ olsun. Müharibə əlillərinə, qazilərə, şəhid ailələrinə diqqəti hər dəqiqə onların üstündədir. İndi bugünkü gəlişi, sizin gəlişiniz də bu onu göstərir ki, yəni şəhid ailələrinə diqqət öndədir. Bəli, çox sağ olun. Ali Başkomandanın, dövlətimizin qayğı və diqqəti şəhid ailələrinə, Qarabağ qazilərinə bəli öndədir. Biz də sizdən də xahiş eləyərik ki, deyəsən siz də müəlliməsiniz, deyəsən belə eşitdim. Bu bizim şəhidimiz Zamiq haqda nə danışa bilərdiniz? Çox sağ olun. Bugünkü gün sizə təşəkkür edirəm. Prezidentimizə təşəkkür edirəm. Vice prezident Mehriban xanıma təşəkkür edirəm ki, şəhid ailələrinə, qazilərə belə diqqət yetirilir. Yəni, bugünkü günü bu diqqəti şəhid ailələri də, qazilər də görəndə vətənə daha böyük onların məhəbbəti artır. Yəni, prezidentin arxasında dayanmaq üçün bu günlərim onların sözü var ki, yəni, Allah sizin canınızı sağ eləsin ki, bugünkü gün mənim oğlum vətən uğrunda gedib, bugün də mənim yerdə qalan uşaqları gəlib, onun ailəsini gəlib bugünkü gün qayğı ilə yad edirsiniz. O böyük bir hörmətdir. Yəni, insanda yaşamağa, yerdə qalanların yaşamağa bugün həvəsi olur. Amma onlar sayılmayanda, onların adı anılmayanda özlərini bəlkə də atılmış kimi hiss eləyirlər onlar. Zamiq haqqında nə deyərdim? Biz şəxsən Zamiqlə bizim ailəmiz, hər birimiz onunla fəxr eləyirik. Niyə fəxr eləyirik? O sözünü deyən, ayağının üstündə durmağı bacaran bir övlad idi. Hüseyin müəllim demişkən, o təkcə bugün vətən uğrunda həlak olub deyə o sözü demirik. Zamiq həmişə ucalarda olubdu. Bizim hər birimizin elə bil ki, o sevgilimiz olub, sevgili bir övladı olubdu o. Mənim o baldızımın oğlu deyə demirəm, doğrudan o vətən üçün yaranmışdı. Vətənpərvər oğlan idi. Mən Zamiq arada gəlib, Yunanda gəlib, bizlə görüşəndə burada, mən də bir neçə dəfə burada olmuşdum. Zamiq o qədər yüksək səviyyədə danışırdı ki, o düşmənlər kimdir ki, bizim qarşımızda duruş gətirə? Şəxsən onu biz necə görürdüksə, bizim özümüzün də, məsələn, bu həmin o əskərlərimizə, hərbiçilərimizə inamımız daha böyüydü ki, yəni bugünkü gün bizim işğal olunmuş torpaqlarımız onların sayəsində alınacaqdı. Elə də oldu. Zamiq tək bizim üçün əziz deyil. Mənə elə gəlir ki, bütün Azərbaycan xalq üçün əziz bir övladıydı. O indi ən uca zirvədədir. Biz onunla fəxr eləyirik. Vətən sağ olsun. Çox sağ olun, biz də sizə təşəkkür eləyirik. Bəli, Zamiq bir sizin övladınız, balanız deyil, bütün Azərbaycan xalqının övladıdır, balasıdır, qardaşıdır. Bizlər də Zamiqlə fəxr eləyirik, qürur duyuruq. Və mən istəyərdim ki, anacan, biz sizin qarşınızda baş əyirik. İstəyərdim ki, Zamiq haqqında, bu ücid qəhrəman qardaşımız haqqında danışasınız. Çox sağ olun bizi yad elədiyiniz üçün, belə şəhid ailələrin yaddan çıxartmadığınız üçün sizə, prezidentimizə təşəkkür edirik birinci növbədə. Sonrası mən bir şəhid anası kimi nə deyə bilərəm övladım haqqında? Mən onunla fəxr eləyirəm ki, heylə övladım olubdu. Həmçinin də bu biri oğlumla, iki oğlum hərbidə olduğu üçün mən həmişə fəxr eləyirdim, bəli. Onlarla fəxr eləyirdim mən, bir yana çıxanda mı, bir yana gedəndə mi? Deyirdim, hə, ikisi də hərbidədir, onunla mən fəxr eləyirdim. Müharibə təzə başlayanda mən bu böyük oğlumun dostları gəldi, dedi ki, anam, mən sizin qarşınızda baş əyirəm ki, sən iki hərbiçi anasısan. İki hərbini sən birdən vətənə yola salmışsan. Onda mənə bu müharibə çatmırdı ki, müharibə bu dərəcədə ola bilər.
Özü də bu müharibə ərəfəsində bir-iki dəfə gəldi evə. Bu, böyük oğluna başa salınmış ki, həmişə gələndə. Müharibədir, bala. Olar, mən gedərəm, şəhid olaram. Evin böyük oğlu sənsən. Evi sən idarə eləyəsən. Bu, böyük oğluna onu deyibmiş. Özlüyündə bu uşağı elə bil başa salınmış. Həm də həmişə bir sözü var idi ki, onun. O deyirdi ki, Allah eləsin müharibə olsun ki, biz çəkdiyimiz zülmü, bizim uşaqlarımız görməsin. Müharibə olsun, biz bir dəfənlik torpağı qanımız bahasına da olsa alaq. Biz çəkdiyimiz əziyyəti gələcəkdə bizim övladlarımız çəkməsin. Özü bu yolu seçdi mi, buna bu zirvəlik nəsib oldu mu, onu deyə bilmərəm. Bir onu bilirəm, özündən başqa o iki nəfərin həyatını xilas elədi. Ancaq özü bu şəhidlik zirvəsinə ucaldı. Yenə də Allah bilən məsləhət, yəqin bu şəhidliyə layiq övlad imiş ki, bunu Allah şəhidlik zirvəsinə qədər ucaldı. Allah bütün qazilərimizə, yerdə qalanlara can sağlıq versin. Mənim və bütün şəhidlərə də rəhmət eləsin. Mənim bu oğluma da, həmçinin qardaşım oğlu da hərbidədir. Ona da Allah can sağlıq versin. Bir dənə Allahdan arzumuz odur ki, yerdə qalanlarımıza dəyməsin, övladları ataları ilə fəxr eləsin. Çox sağ olun, Allah razı olsun. Sizdən də, prezidentimizə də dərin təşəkkürümüzü bildirdik biz, xanım. Çox sağ olun. Çox çətindir, çox çətindir. Bir ana üçün şəhid olan balası haqqında danışmaq çox çətindir. Çox sağ olun, təşəkkür edirik. Bəli, ana üçün çətindir. Amma torpaq uğrunda, vətən uğrunda şəhid olub, şəhidlik zirvəsinə ucalmışdır anacan övladınız. Yəni, bunun özü böyük bir şərəfdir. Çox sağ olun, təşəkkür edirik sizə. Gözəl balam, adın nədir sənin? Səma. Səma, nə gözəl adın var sənin? Səma, sən qaqaşları çox istəyirsən? Ay, maladiz. Nəsə yaşın var sənin? Maladiz, 5 yaşın.
Yəni gördüyümüz kimi, gəlin biraz yaxına. Bu igid balalar Zamiqin iki oğludur. Allah bunları qorusun, saxlasın. Vətən sağ olsun. Şəhidlər heç zaman ölmür, şəhidlər hər zaman ürəyimizdə, qəlbimizdə yaşayırlar. Qərinələr ötsə də, illər keçsə də, azadlığı naminə qələbə, zəfər çalan, qanları ilə tarix yazan şəhidlərdir. Allah cəmi şəhidlərə rəhmət eləsin, ruhları qarşısında baş əyirik. Sağ olun.